Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırıq. Studiyada mən Elçin Rəhimzadə. Vəkillər kollegiyasının sədri İradə Cavadova ilə bağlı açıqlama verib. Vəkillər kollegiyasının sədri Anar Bağırov və həmin qurumda üzvlüyünə xitam verilən vəkil İradə Cavadova arasında görüş olub. Bu barədə Bağırov Facebookdakı hesabında məlumat verib. Hər ikimiz bizim şəxsi münasibətlərimizin yaxşı olmaması barədə söylənilən fikrin absurd olduğunu qeyd etdik. Mənimlə İradə xanım arasında heç vaxt problem olmayıb. Konfransda da sədirliyə namizədliyimin lehinə olub. Olan məsələlərin də sivil qaydada həll olunmasının tərəfdarıyıq. Qeyd edək ki, 2 gün öncə İradə Cavadovanın vəkillər kollegiyasında üzvlüyünə xitam verilmişdi. Xanım vəkil bildirib ki, xanım müvəkkili KM ondan şikayət edərək müqavilə bağlamadığı halda vəkilin onun adından hüquqi addımlar atdığını bildirib. KM əlavə edib ki, İradə Cavadova onun Bandateldə saxlanılması barədə yanlış məlumatlar yayıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Asif Yusiflinin məhkəmə iclası gizli keçirilib. İyunun 13-də Bakı Apellyasiya Məhkəməsi hakim Rizvan Səfərovun sədirliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü Asif Yusiflinin cəzasını çəkməmiş hissəsindən vaxtından əvvəl azad edilməsi ilə bağlı müraciətini təmin etməyib. Məhkəmə iclası saat 14:15-ə təyin edilsə də, saat 11-də vəkilin ailə üzvlərinin iştirakı olmadan keçirilib. Belə ki, Asif Yusiflinin vəkili Bəhruz Bayramov ailə üzvləri məhkəmə qarşısına gəlib və hakimə zəng ediblər. Bu zaman hakim məhkəmənin artıq keçirildiyini bildirib. Qeyd edək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Asif Yusifli 2014-cü il noyabrın 25-də dələduzluq və sənədlərin saxtalaşdırılması ittihamı ilə həbs edilib. Arif Alışanova sui-qəstlə bağlı keçirilən məhkəmədə şahid ondan ov tüfəngini istəyən şəxsin adını açıqlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Televiziya və Radio Verilişləri Qapal Səhmdar Cəmiyyətinin sədri Arif Alışanova qarşı sui-qəstdə cəhddə təqsirləndirilən Şücayət Əkbərov, Qoçəli Cəbiyev, Zöhrab Şirinov və Akşin Hüseynovun cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Əfqan Hacıyevin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs Şücayət Əkbərovun keçmiş həyat yoldaşı Səlimə Sadıqova şahid qismində dindirilib. Şahid bildirib ki, Şücayət Əkbərovdan 2013-cü ildə ayrılıb və hazırda təsərrüfatları da ayrıdır. Şahid digər təqsirləndirilən Zöhrab Şirinovun daha əvvəl onların evlərinə gəlib getdiyini bildirib və keçmiş həyat yoldaşına öz adından etibarnamə vermədiyini deyib. Daha sonra şahid qismində ifadə verən Ələkbər Əliyev bildirib ki, ov tüfəngini Şücayət Əkbərovun evinə qoyub. Şahidin istintaqa verdiyi ifadəsinin məhkəmədə elan olunması zamanı isə məlum olub ki, ov tüfəngini ondan Şücayət Əkbərov istəyib. Məhkəmənin növbəti iclası iyunun 20-sinə təyin edilib. Avropa Şurası Parlament Assambleyası siyasi məhbuslar üzrə məruzəçi təyin etməklə Azərbaycana siqnal verir. Bu sözləri hüquq müdafiəçisi Rəsul Cəfərov deyib. İyunun 25-də Avropa Şurası Parlament Assambleyası Azərbaycanda siyasi məhbus problemi üzrə məruzəçi təyin edəcək. Avropa Şurası Parlament Assambleyasının Hüquqi Məsələlər və İnsan Haqları Komitəsində Azərbaycanda siyasi məhbuslar adlı hesabatın hazırlanması üzrə məruzəçi təyin ediləcək. İclas iyunun 25-də qurumun yay sessiyası çərçivəsində baş tutacaq. Hesabatın hazırlanması təşəbbüsü ilə Hollandiyalı deputat Peter Omtzigt çıxış edib. Məruzənin hazırlanmasına dair qərar büro tərəfindən verilib. Milli Şura hakimiyyətdən mühacirətdə olan fəallara qarşı baskını dayandırmağı tələb edib. Milli Şura Azərbaycan hakimiyyətinin mühacirətdə yaşayan ictimai-siyasi fəallara qarşı baskı siyasətini pisləyən bəyanat qəbul edib. Bəyanatda deyilir. Azərbaycan hakimiyyətinin yürütdüyü anti-konstitusion, anti-milli siyasətinə etiraz edən insanlarımızın bir hissəsi də xaricdə yaşayan siyasi mühacirlərdir. Onlar vaxtaşırı olaraq yaşadıqları ölkədə Əliyev rejiminə qarşı etiraz aksiyaları, kampaniyalar təşkil edir. Sosial şəbəkələrdə öz tənqidi fikirlərini bildirir.
qarşılıqlı müzakirələr aparırlar. Tənqidə dözümsüz olan hakimiyyət siyasi mühacirləri susturmaq üçün onların fəaliyyətindən dolayı özlərinə, Azərbaycanda yaşayan ailə üzvlərinə müxtəlif səpkilərdə təzyiqlər edir. Mühacirlərin ailə üzvlərini işdən çıxarır, polisə çağırıb təhdid edir, şərləyib həbsə atıb işgəncə verir. Mühacir fəallardan Orduxan Teymurxanın, Məhəmməd Mirzəlinin, Tural Sadıqlının, Elmir Şıxəliyevin və digərlərinin ailə üzvlərinə qarşı həyata keçirilən hərəkətlər, onların polisə aparılıb işgəncəyə məruz qalması və həbs olunması bütün parametrləri ilə qanunsuzluğun və qisasçılığın pik nöqtəsi hesab oluna bilər deyə bəyanatda bildirilib. Bugünə bu qədər, sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.